منم لب بو فرایی نیه اولدردیلر دسن آخه او کرپه جانینا نیچه قیدیلر İki yaşlı kızın neymiş günahı? Aparıp soyuk bir kebre koydular. Dağları, düzleri sevirdin yakin. Kaçırdın otlukta ayağı yalan. Zarif izlerini kim sildi senin? O hansı cellattı? O hansı zalim? Hiç mavi denizde çimmiştin mi sen? Baxmışdın mı uçan quşlara? İndi hara qaçaq dərdin əlindən? Kim bizi qərq etdi gözyaşlarına? Cəllad gülüşü ilə durub yaxından tutdular güllüyə, qurşuna səni. Sənsə köçüb getdin şirin yuxuda ilahi. Sən özün bağışla məni. Lay lay dedim yatasan, qızıl gülə batasan. Yemi, sıxır bu ağrı. Bu yara heç zaman sağalan deyil. Nədən o körpəyə qıydınız axı? Axı neynəmişdi sizə o tüfil? Bağışla məni ki deyildi tanış. İndi bütün ölkə yas tutub sənə. Həyat yollarında addım atmamış uçdum mələk kimi uca göylərə. Öldürdüler desene axı. Ne cevap vereceği zalim ne üzle. Solan çiçeklerin nedir günahı? O bircə qarışlıq, məzarın üstə.